Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları Qarabağda separatçıların keçmiş dırnaqarası prezidenti Arayik Arutunyanı saxlayıblar. Hazırda o Bakıya gətirilir. Qeyd edək ki, Qarabağdakı separatçıların keçmiş dırnaqarası prezidentləri Arkadi Qukasyan və Bako Sakyan Daşnak Sütun Partiyasının dırnaqarası Qarabağ təmsilçisi və separatçı rejimin keçmiş parlament sədri David İşxanyan törətdikləri cinayət əməlinə görə barələrində aparılan cinayət işləri üzrə Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Bakıya gətirilib.